Hörmətli izləyicilərimiz, Masazır qəsəbəsi Əliağa Vahid küçəsində 8 mərtəbəli binanın 6-cı mərtəbəsində 3 otağa düzəlmiş ümumi sahəsi 56 kvadrat olan mənzilimiz satışa çıxmışdı. Mənzilimizin qiyməti 68 min manat təşkil edir, əla qiymətdir. Bura mənzilin mətbəx hissəsidir. Lift var. Bura giriş qapısıdır. Sanitar qovşaq bir yerdədir, aksesuarlar quraşdırılıb. Metlaq olan yerlər isti döşəmədir. Burada belə bir uşaq otağımız var. Mənzilimizin zalıdır. Burada mənzilin yataq otağı. Mənzilimiz Əliağa Vahid küçəsində yerləşir. Avtobus dayanacağı binanın qarşısındadır. Mənzilimizin qiyməti 68 min manat təşkil edir. Ətraflı məlumat üçün səhifədə əlaqə nömrəmiz var. Buyurub əlaqə saxlaya bilərsiniz. Növbəti elanlardan vaxtında xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın.